uşağın istədiyi kimi e, o hər istədiyinə yetişsin, bu cürdə qursos, o adaptasiya ola bilməyəcək həyata bundan sonra. Çünki dünya həyatı belədir ki, nə isə əldə edəcəksən, nə isə əldə edə bilməyəcəksən. Nə isə əldə edəmeyəndə ruh düşkünlüyü yarana bilər. Hətta bir müddət görəsən depressiyaya düşə bilər, halı dəyişər. Amma məsələn bəzi vaxtlar bəzi şeyləri alıb verərik, bəzən almayanda bu başa düşürük ki, gedə bəzi şeyləri əldə edə biləcəm, bəzən əldə edə bilməyəcəm. Əldə edə bilməyəndə də onu izah versən ki, bala na şükürlük eləmə. İndi dinlə Allah səbrli ol, təmkinin ol, Allahdan istə. Əl və gələndə də hansı nemətə şükürləməyə bəcər. Yəni belə deyə də de, konkret hər nəsini də almayaq bu da deyil əla hər nədir onun da Allah odur deyil. Başqa şeysiz. Yəni uşaqlarımızı bu şəkildə böyütməyək. O müəyyən çətinliklər düşə-düşə, müəyyən çətinliklərə, düşə, düşə, çətinliklərə qatlaşa-qatlaşıq o evladlarımız da böyüsünlər, o çətinlikləri də görsünlər. Ümumiyyətlə zamanədə olan o çətinlikləri hərdən o uşaqların çətinlikləri olaraq göstərməyə. Bax belə yaşayan uşaqlar da var. Belə əziyyət çəkən uşaqlar da var. Amma sən məsələn balaca sənin yeməyin də var, paltarın da var. İnsan evladlarımızı bu şəkildə böyütməy, daha yaxşı olardı ki, nəinki köyün hələ hər nə istədi verəy, uşağı egoist eləyək. Bu şəkildə böyütmək yox. Yəni bu tərəfdən də uşağa da təkcə vermək də yox. Bəzi vaxtlar uşağın elə bir tərbiyə edilməy lazım, onun da verən əli olsun. Başaşırsınız fədakarlıq olsun. Onu nəsa alıb vermək getsən bacıver verginə. Sən, sən qardaş övə verginə. Al nəsa alıb vermə. Get ehtiyacı bir insana sən verginə. Və bu şəkildə övlad tərbiyəsində mən bunlara toxunmuşam. Ən gözəl həlliyə kitabında müraciət etsələr orada var. Geniş toxunmuşam.